Bu ən xoşladığım ayələrdən biridir şükrlə bağlı. لَاِنْ شَكَرْتُمْ لَأَزِدَنَّكُمْ Şükür etsəniz, sizi artırarıq, sizi böyüdərik. Neymətinizi yox. Adam var, neyməti çoxdur, amma özü böyüməyib. Adam var, var dövləti var, var dövlət neymətdir, amma bir manat kiməsə xeyir gəlməyib. Heç nəyinlə, heç nəyinlə. Adam var, gücü var, qüdrəti var, bu neymətdir. Amma Quran buyurur ki, neymətə şükür etsəniz, özünüzü böyüdərik. Uşaqların tərbiyəsində ata-ananın şükr əhval-ruhiyyəsinin ötürməsinin çox önəmi var. Çox önəmi var. Uşaqlar ananın, atanın naşükürlük halını görəndə bu hal onların ruhuna ötürülür. Amma kəş uşaqlar uşaqlıqdan ata-ananın, ananın xüsusilə ki, ana ilə hər dəqiqə təmasdadır. Hər bir halda desin, Allaha şükür, Allaha şükür dilindən düşməsi. Görün, nə gül kimi övlad tərbiyə olunacaq. Bir dənə bu xislət kifayətdir. Ki, hər bir halda uşağın qulağı desin, Allah səndən razıyam, sənə şükür. Anadan xüsusilə bu sözü çox eşitsin.